Hamınızı salam dostlar. Bugün mən toyuq sinəsi bir də tarif göstərəcəm. Gəlin keçək. Deməli, belə toyuqları incə və nazik şəkildə doğrayırsınız. Sonra istəyirsiniz böyük cips alın, istəyirsinizsə balaca. Əgər balaca cips aldısa, ya böyük fərq eləməz. Burasını açırsınız və belə əzirik. Belə qaba cips tökürük, bütün cipsləri. Və bir dənə yumurta tökürük. Bəli, gördüyünüz üzrə. Və biraz da süd. Və belə qarışdırırıq. Bəli, toyuq sinəsində una batırırıq və biraz yağ tökürük. Və toyuq sinələrini una batırdıqdan sonra da bu qarışıma batırırıq. Və sonra da toyuqları yağda qızardırırıq. Bəli dostlar, pişdi gördüyünüz üzrə. Biraz da üstünə belə pendir sosu tökdüm. Yəni istis eləməyin, istis eləyin. İndi dostlar tadım testi. Dostlar, kəsinliklə tövsiyə eləyirəm. Dostlar, çox gözəl dadı.